Bizim meclisimizde birinci Qarabağ döyüşlerinden iştirak eden, qəhrəmanlıq göstərən xalqımızın, Talış xalqının milli qəhrəmanı Quzağdan məclisinə təşrif gətirən bəli, Mikayil Hacıyev məclisimizə iştirak edir və mən böyük şərafətlə, böyük bəyək dolusu sözü Mikayil Hacıyev edirəm. Buyur, Mikayil Hacıyev. Həmə salam deyirəm, həmə salam olsun. Geçmiş zabit ondan belə edildi, hələ Cəmal Şahəli, Cəmal Gönciyəli görüşdü bəzi. Günlərin Ərvan Məlimi yürüyü, həmə salam olaraqdan ve şöntü. Pesiyon, amma kodur çoğu ödürür üçün İsmail Bəcan Məlim. Zinəm Ağoklar Məlim, zan qardarı o da dedi ki, onun işinə yübüleyi, onun dün hökmünə yübüleyi işlər. Əlbəttə ki, biz sifat edirik ki, bizim ağlarımız, yəni biz Azərbaycan deyəndə ilk növdə biz düşünürük ki, Azərbaycan biz alışlarına vətəndir. Azərbaycan uğruna tavuşmaları, öz canının, qanının, Qarabağ bağlarında töküb, suvardı. Necə birinci Qarabağ döyüşlərində, bilirsinizsə, 29 sentyabr 1992-ci ildə biz Laçın dənizindən də keçirmişdik. Yəni şəxsən, nəzarata götürmüşəm bir həftə. İmkan verməmişəm ki, nə gedən olsun, nə gedən. İndi hər halda siyasi prosesində gedib bir həftədən sonra Taşkəs dayandırılıb, müqavilə bağlanılıb. Amma 2-ci Qarabağ müharibəsində bizim əsgərlərimiz, zabitlərimiz öz qəhrəmanın bir nümayiş etdilər və həmin yerləri hala keçirməyə nail oldu. Bu böyük bir zəfərdir. Əlbəttə ki, bu zəfərini hər birinizi təbrik edirik. 13 Cəmal Qazadır, əsas səbəb Cəmal Cavan Əlini. Bizim ən kimi bu alınmış bəri, yəni çalışıqqəyim, ancaq inci bir şey var, Cavan Əlini. Bunlar da kimi iş ehtiyac bəri, Cavan Əlini iş ehtiyac bəri. Qışlı, sinə, sirun, sarı. Konasarvoz, tijalmoz, batı qiymət, dodaq, arroz, batı qiymət, dodaq, tarif, qışlı, sinə, sirun, sarı. Qeyrət qışlı, ruhi qoraq, noma, rüjü, ve mübarək, qış itəmə, qıtı, ınxal, çox qabardı, çıdın, yüksək, qına, qıryada, qamandı, Çama ağlım batılmandı, pi biləni hına qeyrət, taltifi xalqi məhəbbət. Vəsələyə, qalmalı, təşəkkür qardan. Mənim şəhətəki sifirişim, haqqım qardaş. Mən qədər çıqa şəhərinizi, şəhərin olan sifirişim. Sifirişi, cəali nur, sifirişi, eli kəş. Sifiriş çox iyi batı, çox iyi badi. Tozi, mizuni, sipiriş, əhli, xıbrı, sipiriş, qayaqqaş, sipiriş, çəkkay, oba, parka, mizuni. Albatə ki, səmayolu sipiriş, qıdubadov qaşacın bələ, məşibə arzu qorla, kim yol dəmək ki, şuna qalda kitub onuruşda, kitub o şaşqılar, tolşiz onuruşda var, məlum anda, məhəmişə dönük haqqı qorlam, mə arzu qorla ki, qalda kitub, sağda kitub olur. Qışdır, haftı yaş, nə anaçdır, sağ yaşıdır. Bu formada qədər edə özləm ol, təyib də təbrik olunur. Təbrik olunur. Təbrik olunur. Həmə ki, bu təbiyyə ki, əvəm səqla bua, yəni həmə səqla bua davədə bəqəm, Əqtiyar Cəmil bəy, yeni məsəli. Səqla bua, Əliyar Məlimi, Xəməli Toluş. Əvəm qışda bütün zəhməti, başda xalqi, səhv qardan. Bu qədər kitab olunmuşlar, Haqqında, əkdubi növüşdə yox, bu çana bir vaxt, ses o çox çox səhv qədər. Saha kdubi o çana əşdən vaxtı səhv qədər, o vaxtı və çıxı qədər səhv qədər. Kəmət Tolşi zıvın yaşamış qədər. Üçdən qədər qədər qədər. Kəmət Tolşi zıvın yaşamış qədər. Üçdən qədər qədər qədər. Təbrik qədər qədər. Və səhv qədər.